Salam, hər vaxtınız xeyir, kanalıma xoş gəlmisiniz. Bugün sizlərlə yumurtasız evinizdə olan ərzaqlarla yaz-yay ayları üçün içinizi sərinlədəcək ləzzətli karamelli desert resepti paylaşacağım. Desert karamelli və sadə olduğuna görə iki cür qarışım hazırlayacağım. Alt qatını hazırlamaq üçün bir stəkan şəkər tozunun yarısını qalın bir qazana tökdüm. Üzərinə 3 dolu yemək qaşığı qarğıdal nişastası, və bir stəkan otaq temperaturunda olan süd əlavə edib qarışdırıram. Üzərinə əlavə olaraq 2 stəkan da süd əlavə etdim. Çox az qarışdırıb kütləni ocağa yerləşdirdim. Orta odda qatılaşıb qaynayana qədər dayanmadan qarışdırıram. 7-8 dəqiqə ərzində qaynamağa başlayacaq. Artıq gördüyünüz kimi qatılaşıb qaynamağa başlayanda ocağın altını söndürdüm və ocaqdan götürdüm. Çox qaynatmayın ki, alt təbəqəsi bərk olmasın. Heç soyutmadan üzərinə 25 qram kərə yağı və 1 paket vanil əlavə edirəm. Yağ tamamilə əriyənə qədər qarışdıracağım. Axıntılı formada kütlə əldə olunmalıdır. Və kütləni isti-isti desert qablarına boşaltdım. Bu vaxt sürətli olmaq lazımdır, soymağa başlayanda qabı özü bu şəkildə yayılmayacaq. Hələlik kənara qoyub karamelli qatını hazırlayacağım. Bunun üçün qalın bir qazana qalan yarım stəkan şəkər tozunu əlavə edib ocağa qoydum. Heç qarışdırmadan 6-7 dəqiqə karamelizə olana qədər gözləyəcəm. Əlavə bir qaba 2 stəkan süd və bir təpələmə yeməyi qaşığı qarğıdal nişastası əlavə edib, nişasta tam həll olana qədər qarışdırdım. Artıq gördüyünüz kimi şəkər tozu da əriyir. Bu formada olanda qarışdıraraq əriməsini sürətləndirdim. Üzərinə 25 qram kərə yağı əlavə etdim. Yağ tamamilə əriyənə qədər qarışdırdım. Hələlik ocağın istiliyini vam oda gətirdim. Qarğıdal nişastası süd ilə qarışandan sonra dibinə bir qədər çökür. Karamelin içinə əlavə etməmişdən əvvəl mütləq qarışdırmaq lazımdır. Və 3 dəfə olmaqla südü karamelin içinə əlavə etdim. Qeyd edim ki, ocaq hələ də vamoddadır. Südü əlavə etdiyiniz vaxt soyuq olduğuna görə karamel içində dərhal donacaq. Bu sizi heç narahat etməsin, qarışdıraraq bişirdikcə içində tamamilə həll olacaq. Ocağı orta oda gətirdim və dayanmadan qarışdıraraq qaynamağını gözləyirəm. Artıq gördüyünüz kimi qaynamağa başlayıb, 1 dəqiqə ərzində qarışdıraraq qaynadıb ocaqdan götürəcəm. Karamelli kütlə digər kütlədən daha duru şəkildə olmalıdır. Videonu yavaşlatmadan, sürətləndirmədən sizə də göstərim. Kütləni isti-isti heç gözlətmədən ilk qatın üzərinə tökürəm. Qeyd edim ki, biraz soyutsanız üzərində belə hamar şəkildə görüntü əldə olunmayacaq. Hətta məndə sonuncu qaba çatana qədər karamelli qarışımı ilk istiliyi getmişdi və gördüyünüz kimi üzəri bir qədər nahamardı. Hazırladığım desertləri otaq temperaturunda 1 saata qədər dincəldərək soyuduram. İstərsəniz sadə formada, istərsəniz üzərini qoz ləpəsi ilə, kokosla bəzəyərək servis edə bilərsiniz. Hər kəsin evində olan sadəcə 4 ərzaqla hazırlaya biləcəyiniz məncə ən dadlı resept budur. Çox-çox gözəl alınır, həm görüntüsü, həm də dadı. Hazırlamağınızı tövsiyə edirəm. Karameli sevənlər mütləq hazırlayıb dadına baxsın, bəyənəcəyinizi düşünürəm. Gördüyünüz kimi üzəri tam şəkildə donub. Yan tərəfə çevirsəm belə qabdan axmayacaq şəkildə gözəl qatlaşıb. Bu qədər dəyərli izləyicilər, ümid edirəm ki, videonu bəyəndiniz. İnşallah siz də hazırlayarsınız, iftar süfrələrinə çox-çox gözəl yaraşır. Videonu bəyənməyi, paylaşmağı, kanala abunə olmağı unutmayın. Fikirlərinizi, suallarınızı rəylər bölməsində gözləyəcəm. İzlədiyiniz üçün çox təşəkkür edirəm. İnşallah gələcək videolarımda təkrar görüşərik. Sağ olun, Allaha əmanət olun.